Müştərilərimiz xoş gördük. Sizlər Binə Safxozda Xəyallar Adasına yaxın bir yerdə belə yar tikili evimiz çıxıb, şəxs özünə tikilidir. Həyəti genişdir gördüyünüz kimi. Həyəti çox geniş. Burada su çənidir. Evin arxasına keçid tam var. Arxa tərəfdə tam məhəllənin üstünə düşür. Yəni, yolun qırağına düşür. Gördüyünüz kimi bax bu çənidir. Evimizin hər bir tərəfinə giriş çıxışı var. Bu da evimizə aiddir. Yəni bu torpaq da evimizə aiddir. Gördüyünüz arxasındakı torpaq. Keçən evimizin qabaq çöl görünüşünə. Evimiz bax içində belə koridor sistemidir, studiya zalda demək olar. 6 sotun içində yerləşir. Burada belə torpağın qiyməti də bahadır, 10 mindir torpağın qiyməti. Bir dənə belə sanitar sahə üzrə ayrılıqda tikilib. Bir dənə geniş qonaq otağı burada, çorlu polna kimi görürsünüz, çox gözəldir. Burada bir yataq otağımızdır. Burada da bir yenə otağımız. Dəyərli müştərilərimiz, evimiz 80 min manatdan çıxıb satışa, profildə nömrəmiz var. İnşallah əlaqə saxlayın. Allah xeyrini versin.